Gülüş qatarında hər birinizi xoş gördüm. Qoymursan bizi yatmağa, oz qolub canım. Əncir yapar. Yəni uşaqlıqdan qarpız yiyən deyib, böyrəkləri də bu yaxınlarda... Həmin o, mən sənin o vaxtdan yadıma geldim. Bu yaxınlarda mənə salamı minnətlə verdi. Ay qulaşı, sən elə qurtdu qurtdu suallar verirsən ki bu gecə gecə. Ha, de gəlsin. Qurt kimdə var görünür. Gəncəyə? Bəli, bəli, bəli. Onda mənə durquzarsın. Tümzalə Əliyevanın təqdimatında. Ana, gələ, gördün? Gülüş qatarı. Axşamın bu vaxtında Gülüş qatarında hər birinizi xoş gördüm. Bu qatarın səsi gəlirsə deməli qonaqlarımız gəl ha gəldədi. Qonaqlarım gəlməmişdən öncə qulağıma bir söz çatıbdı. Onu soruşmaq istəyirəm. Eşitmişəm deyiblər ki sizə ki bu Gülüş qatarın arxasınıza baxmayın. Bu gülüş qatarın arxasınıza baxmayın deyən adamı tapın verin mənə. Mən özüm sizə göstərəcəm onun, nəsə özüm başa düşdüm hər şeyi. Onu göstərdim mənə, payını özüm verəcəm. Buy, bu gülüş qatarına. Arxadan da baxmaq olar, qabaqdan da baxmaq olar. Lazım olsa içinə girib oynayıb, belə içindən də baxmaq olar. Çünki bura gülüş qatarıdır. Qonaqlar qapıdadır. Tık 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 qalıb ki, döysünlər girsinlər. İcazənizlə ilk qonağımı dəvət edeyim. Deməli, özü nazik, səsi qalın. Dost toyunda oynayar ayaq yalın. Burada odur Türkiyədə yalın. Atasıdır qalba qalın. Rüfət gəlir, yaxın qalın. Hansı Rüfət? O Dalovdur. Gələn Rüfət Axundovdur. Azıştanla Rüfəti. Buyur, buradadır ki Rüfət. Salam əleyküm. Mikrofonu götür. Bircə balaca bura gəl. Hər vaxtınız xeyir olsun. Salamlayıram sizlər əzizlərim. Dostlara xeyirli uğurlu olsun. Birinci dəfəyəm. İnşallah xərinci olsun. Maşallah olsun. Rüfət o dostlardandır ki, o könül dəftərinin könül dostudur ki, hər zaman çağrışımıza bir həylə gələr. Gecə, gündüz, haçan desək ki, bir işimiz var, bir təbrikimiz var. Hər zaman birinci sıralardadır. Çox sağ olun. Təşəkkür edirəm, yaxşı ki varsan. Bir sual vermək istəyirəm. Kişini ver. Niyə yaxşı dost sayılırsan? Niyə hər deyirsən hər yerə, çağırılan yerə hər yerə gedirsən? Niyə? Səbəbi nədir? Vallahi suala cavab verə bilərəm ki, bir şeydən razıyam ki, özümdən narazıyam deyə bilmərəm. Yəni onu ətrafda deyə bilərlər, ətraf mühit. Alqış gəlsin, özündən narazıdır. Amma biz sənə çox razıyıq. Çox sağ ol. Əyləş zəhmət olmaz. İçəri girər girməz dedinə gözəl divanlarınız var. Dedim, bəli, bunu bizə park divan hədiyə eləyibdi. Hər verişdə belə rahat divan olmur, deyim. Gördünüz də. Təşəkkürlər buradan park divana. Bir alqış gəlsin. Babək prospektində yerləşir. İstəyirsiniz evinizdə gözəl divan olsun, əyləşib bizə baxasınız. Gedib park divana. Növbəti qonağım, Katrini çox istədiyim. Səsini duyurdu hər yanə. Mahnıları qəmxanə, heç kimə qalmır biganə, gəlir müğənni yeganə. Alqışlarla, halbuki üzündə hər zaman gülüş var. Pozitiv bir insandır. Bilmirəm niyə da, niyə? Salam əleyküm. Çox sağ ol, Tünzalə, gözəl sözlər üçün. Axşamınız xeyir olsun. Bizi sənin öncəliklə təbrik edirəm. Canı gönüldən təbrik edirəm. Xeyirli, uğurlu olsun. İnşallah. Rüfət çox gözəl sözlər söylədi sənin ünvanıva. Sənə bu dediyimiz sözlər hələ azdır. Televiziyonunda bizi seyr edən bütün izləyicilərin axşamı xeyir olsun. Burada eləşən qonaqlarımızın axşamı xeyir olsun. Uğurlu olsun verilişim. Amin. Elə gözə başlayırsınız ki, yazarın mənə verdiyi sualları beynimdə fırlayıb-fırlayıb başqa cür sizə deyib təqdim eləyirəm. Neyiniyim? Sizə qıymıram, qıymıram. İndi amma bunu deməliyəm ki, o ağ bəxtimi qara yazdı taleyim mahnısı ilə çoxmu toy tutdun? Çox, çox. Belə qara xələ də onun çörəyini yiyin. Hə, çörəyimiz bol olsun, əyləşin, xoş gəlib, səfa gətiribsiniz. Hər zaman siz gələsiniz. Rüfət, səsi olmayan çoxdur bu şov biznesdə.
Bilirsiniz de, əsas səsdən deyil, əsas ürəklədir. Amma mən bir şey vurğula bilərəm ki, hər an öz dinləyicisi var. Niyə də olmasın? Bizimkidir də. Yerli malalaq ki, xeyir də özümüzə qalsın. Mən səni dinləyirəm. Xoşum gəlir. Çox sağ ol. Hansı bahanı olursa olsun. Qulaq asıram, oynamağına oynayıram, kədər olduğuma kədərlər oluram. Ümumiyyətlə, mən özüm belə bir insanam ki, dostlarda həmişə mənfi bir şey axtarmıram. Hətta o biri desə ki, bu nə, quraq elə, mən deyirəm, yox, yaxşıdır. Dostlarda yaxşı şey axtarıram, çünki özüm bizdə çıxmasın belə yaxşı insan olmaq. Bizə demək olmasın. Bizə demək olmasın. Biraz əvvəl dedin ki, Qarabağdın ağ yazdı Tali, düzdür mü dedim? Yoxsa ağ Qarabağdın Qarabağdın yazdı Tali. Niyə? Bax, o ağ bəxti necə qara yazmaq olar? Valla, Tüzələ, mən özüm 98-ci ildə oxumuşam da bu mahnı. Neçəyə keçir üstündən? Az qala 20 il. Hə, bax, mən onun özüm cavabını tapa bilmirəm. Sən necə deyim, qurban olum? Onu gedək, soruşaq onun yazarına, bəstəkarına. Valla, onlar yazır, verir, biz də oxuyuruq. Yəni, onu studiyada oxuyanda, oxuyanda, orada o aranjmanda oturanlar ağlaşıb edirdilər, yoxsa yox? Yox, valla, bax, indi ondan da betir. Gülə-gülə qulaq asırdılar. Valla, hə. Bax, indi ondan, yox, ürək lazımdır. Ümumiyyətlə, lirik mahnıları ifa edərkən ürək lazımdır, mütləq. Əgər ürək yoxdursa o mahnıda, o mahnı heç vaxt, nə heç kəs dinləyəcək, onu sevməyəcək, nə də dinləyəcək. Mən başıma deyirəm, bacı qurban. Can. Ürək təkcə mahnıda lazımdır. Ürək sevgidə də lazımdır. Bəli. Ürək qonşuluqda da lazımdır. Hər yerdə. Ürək dostluqda da lazımdır. Mütləq. Lazımdır, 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 lazımdır. Bir dənə yekə sərsə çıxır, yəni ürək çıxır. Bir ikimizin adı gülüş qatarı da, amma baxmayaraq ki, biz burada ürəkdən danışırıq. Bu yerdə istəyirəm ki, birinci stansiyamız qüvvəsində gəlsin. Keçi dalırıq birinci stansiyaya. Birinci stansiya qonaq aldatdı. Birinci stansiyadayıq. Birinci stansiyada oyunumuz var bildiyiniz kimi, əgər oyunumuz varsa deməli qonaqlarım oynayacaq. Belə yox, yəni oynayacaq, oyun oynayacaq. Mən istəyirəm birinci, Ürfətlə oynayacaq, zəhmət olmasa Ürfət, gəlin. Baş üstü, bax, başım var olsun, yəni mənə bağışlayasan da. Mən özüm attım özüm bilə-bilə ki, oradakı, yəni, sən biləsən nə var, nə yox. Nə var, nə yox. Deməli belə, biz monitora suallar çıxardırıq, mən də sizə əlimdə suallar təqdim edirəm. Siz sualları oxuyursunuz, amma ürəyinizdə cavabını birbaşa tamaşaçı edirsiniz. Hə, baş üstü. Başınız var olsun. Beləliklə, Rüfətin birinci sualı monitora gəlsin zəhmət olmasam. Hazırdır. Mən sualımı təqdim edirəm, Rüfət oxuyur. Bətdən dilən. Qıybət. Qıybət. Qeybət. Qeybət. Çox gülməli oldu. Çox gülməli. Onlara gülməli gəldi. Bu sözlərdə ki, gülməli gəldi sizə. Keçirik ikinci sualıma. İkinci sualım gəlsin. Aha. Aha. Buna deyirlər lax yumurta. Keçirik üçüncü sualımıza. Üçüncü sualımız gəlsin monitorumuza. Həyəcanlanır amı? Həyəcanlanma. Nədir, hansı? Sağlı deyil, yürəyini denən, indi obisini denən, nədir, adını denən? Pomidor. Pomidor. Pomidor dedi. Keçirik dördüncü sualımıza. Valla, mən düz sual cavab verim, gülməyin. Hiç xoşa gəlməz bir səs çıxır. Məsələn? Dam, dangadolong. Ah, bir dənə təri. Cangacolong. Cangacolong. Mən razıyam, düz deyək. Elədi, elə elədi. Stolba. Stolba. Mən razıyam, bu deməkdir. Sonra bunu oxuyursan. Gələn günlərimi qurban verərdim. Cavab verərdim, gələn günlərimi qurban verərdim. Tamam mı? Səhərə kim buradayım? Adı nədir? Əlifba. Əlifba, kifayət cavabı versən. Aha. Bir aydan bir. Bir aydan bir. Bir aydan bir. Axırıncı sualımızdır. Sonuncu sual gəlsin. Aha. Aha, nəni? Bu nömrəyə zəng çatmır. Telefon ya söndürülü, ya da əhatə dairəsi xaricindədir. Bu nömrəyə zəng çatmır. Alqışlar gəlsin, Rüfət üçün. Əyləşir, Rüfət. Çox sağ olun. Birinci stansiyamızın ikinci qonağı yeganə gələcək. Gəl, Aybazı, gəl. Yox, Aybazı, mən gəlmək istəmirəm. Gəl.
Yeganə xanımla birinci stansiyada davam eləyirik. Yeganə xanım yaman gülürdü orada. İndi görək Rüfət necə olacaq, nə reaksiya verəcək. Monitora baxmırıq. Ha, bax. Mən sualları təqdim eləyirəm, siz sualları ürəyinizdə oxuyursunuz, cavabı ham edirsiniz. Birinci sual, getdik. Əminə ağlanan mənəmini. Yarpaq. Yaxın tutun. Yarpaq. Yarpaq. Yarpaq, nə deyirik ki? İkinci. İntihar. Ha? İntihar. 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 Üçüncü sağımı. Ya, niye? Kasara. Niye? Yaxşı. Kaçaram ya. He? Niye kaçaram? Ben ne bileyim. Ne bileyim? Oh, ben düzgün okuyorum. Bir kaçaram. Kaçaramsa kaçaram da. Encir yarpağı. Encir yarpağı. Zavad meşgülü. Beşinci sal. Ora bakmak yoktu. Gürbete baktım. Gürbetin sesi geldi. Beşinci sal. Öğrendi gülürdü. Beşinci sal. Bağışlayın. Bağışlayın. Olsun. Altıncı salımız buydu da. Bir de deyin. 11 metreden. Bakmayın. Ha, bakmayın. Tamam, doğrudur. 11 metreden. Yedinci salımız buydu. Kırmızı renk. Kırmızı renk. Sonra sekizinci sal. Alver. Alver. Dokuzuncu salımız. Okuyun. Mal alan. Ha? Mal alan. Mal alan. Onuncu salımız, sonuncu salımızdı. 17. 17. 17. Dedi 17. Alkışlarla yegane xanımı eləşdirirəm. Ne olup, ne olacağını efirdə özləri baxıb evdə ponlu güləcəkləri, ürəklə güləcəklər. Mən onlara bunları açıqlamıram, çünki istəyirəm ki, efirdən baxsınlar inşallah. Bu yerdə, Rüfət, deyirəm bəlkə bir dənə göyçək musuqu, qəşək bir musiqi eşidək, ondan sonra davam eləyək. Buyursun, Rüfət. Gəldi çatdı rəqs eləmək zamanı, bizim gözəl el havaları hanı.
olsun. Bütün subaylara kismet olsun. İnşallah bütün subaylara vağzala kismet olsun. Bize de ikinci stansiye sağ salamak gitme kismet olsun. Gelir ikinci stansiye. İkinci stansiye buna gördü. Bak böyle bu güzel musiki sedası altında oynadık, geçtik ikinci stansiyamıza. İkinci stansiyamızda bizim hörmətli qonaqlarımızı yenə oyun gözləyir. Bir-birlərini nə qədər tanıyırlar, bir-birlərini nə qədər yol yoldaşı olublar. Bir el şənliklərində gördüyünüz kimi səhnələrdə nə qədər bir-birlərini səmimi olublar, onu birazdan biləcəm. Biraz əvvəl Rüfətlə başladığıma görə birinci stansiyamızı istəyirəm. İkinci stansiyamızda qonağımız məhz yeganə olsun. Ba-ba-ba-ba-ba, bu reisin üstə gəl başı qurban. Yeganə xalım, biraz əvvəl dedim da, görü bir-birinizi necə tanıyırsınız. Bir-birinizin haqqınızda sözlər danışacaqsınız. Amma bizim bir şərtimiz olacaq. Ekrana, monitorumuza şəkillər gələcək. Siz dostunuz haqqınızda, onun haqqında danışarkən o şəkillərdə mütləq istifadə etməlisiniz. Hə, şəkillərə baxan müqayisə altında Rüfətə tərifləyim. Bəli, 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 bəli. Tamamilə doğrudur. Bugün yeganə xanım Rüfət haqqında danışdı. Nə danışdı? Şəkillər ona nə diktə elədi? İndi biləcəyik. Bacın qurban, mənə eləşirəm bu gözəl faktivan bizə təqdim etdiyi bu. Hələ belə qorxduğum veriliş olmamışdı Açın Zalim. Hamı gələn qorxur. Vallahi. Nə var o? Qorxmalı verilişlərə getmirlər. Mənim veriliş yox. Giriş qatanı gəlib hamısı qorxurlar. Hə, ver gəlsin. Aha. Yeganə başlayır. Hə, getdik. Rüfət əslində neçə illərdir ki, Rüfətlə, demək olar ki, elə eyni vaxtda demək olar da, sənətə gəlmişik, bir 20-22 ilə və yaxında Rüfətdə. 22 ilə baxdım, Rüfət işməniz olub. Yox, əstağfurullah, Rüfət hər zaman öz görünüşündə olur. Necə var, bax belə, nə kilo alır, nə kilo çəkisində artıq çəkiləri olur. Yəni, yemir yoxsa qurdu çoxdur? Yox, qurdu əstağfurullah yoxdur. Görünür ki, hər zaman, bax bu gözəl bizim idmançılarımız kimi hər zaman idman edir ki, o gözəl səhnə qamətini qoruyub saxlayır. İdmançılarımıza buradan salam gəlsin. Alqış gəlsin. Bəli. Rüfət, səhv eləmirəmsə, bu İstanbuldakı körpüdür. Rüfət tez-tez gedir Türkiyəyə. Bu yaxınlarda yeni gəlib səfərdən. Çox gözəl özünə livaslar alıb gətirib, çox mübarəkdir. Bilirəm ki, İstanbulu da sevir. Rüfət ümumiyyətlə qız uşaqlarını çox sevir. Allah gülüşlərini sevir. Burada da çox gözəl qızlar var. Və Rüfətin də çox gözəl qız balası var. O günlər olsun ki, biz onun toyuna gələk. Hətta Rüfətin evində musiqi alətləri də var. Bundan. Var, bəli. Ola bilsin ki, bundan da var. Hələ bundan da çox. Bu dramofondur. Dramofon yox. Yəni, musiqi alətlərini vallar qoyulur. Rüfət çoxdan işlər var, qoyur orada qulaq asır gözəl əsərlərə. Hə, Rüfət, valla təmizliyə çox dedim, axı, titiz bir ol. Bayram vaxtı qulaq fanına çıxmağı çox sevir, amma təmizliyə də çox diqqət yetirir. Əvvəlcə təmizliyə, sonra qulaq fanına çıxır. Yox, hər gün təmizlir, çünki çox təmizkar, titiz oğlandı. Elə bildin deyirsən ki, bayramdan bayrama qulağını təmizliyə ora çıxır. Hə, həkimlərə böyük hörməti var, hətta qrip belə olandı. Yenə vurdurur. Evdə uşaq var, uşaq var, xanım var və onlara keçməsin deyə... Yenə vurdurur. Təsiz yenə vurdurur. Hə, gedəcəyi yerdə danışacağını bilir, harada nə danışacaq, harada nə edəcək. Yəni, sərhəd qoruyur, saxlayır da, stop deyir, özünə dayanır. Yarpaq kimi ürək kövrək bir insandır, bütün dostlarına dəyər verir. Hə, hirslənəndə, yəni, sözü sözdür də. Yəni, yumruqla? Yox, yumruqla vurma. Birinci dinlə istəyir ki, çalışır ki, başa salsın. Görür ki, qarşısındakı insan nə dinlə, nə sözlə filan başa düşmür. Onda artıq... Keçin yumruqa. Yəni, stol üstündə vurur, yoxsa onu vurur? Onu vurur, o stol üstündə vuran oğlanlardan döyür. Stol tapır, ona görə onu vurur. Heyvanları çox sevir. Nə bilirsə, bir yerdə heyvan gəzdirirsiniz. Ümumiyyətlə, ürək kövrək olan insanlar, Tüzal, hər zaman... Nə heyvandır, bildiniz də? Məncə, Rüfət bütün heyvanları sevir. Xüsusən də zebra var. Zebranı daha çox sevir. Çünki Rüfət çox zaman pəncərələrində mən fikir verirəm. Palasa cızıqlı kostümları daha çox giyir. Zebranı xoşladığına görə... Dəyər verir onları, kostümları belə olur. Belə palasarı giyinir. Çünki hər zaman hörmətli yerlərdən tikdirir. Arzuyurum ki, hər zaman ənində kostümün olsun Rüfət. Amin. Təşəkkür edirəm. Sınaqdan çıxmış dost haqqında nə deyəcək Rüfət? Birazdan biləcək. Buyur. Başüstü. Rüfət yeganə haqqında nələri deyəcək? Buyurun.
Yeganə xanım çox diqqətçildir, gözəl anadır. Sopadır. Hə, gözəl həyat yoldaşıdır. Ona görə də hər zaman çalışır ki, evinin işığını gür və təmiz saxlasın. Dirək evində olsun. İşıq, bəli, evinin dirəyi olsun. Evində də işıq lampası heç vaxt sönməsin. Orada bir dedi, balada serçə var. Hə. Ümumiyyətlə, sərçə gəlib gedəndir, onu demək istəyir. Amma qaranquşda həmişə bək yapışır. Onu demək istəyir Yeganə xanım. Və Yeganə xanım ümumiyyətlə hər zaman dəbli giyinir. Ona görə də yəni istəyir yay, istəyir qış, hər zaman ayağında sürkü zorab da olur. Onun ayağına baxırsa? Yox, dost deyil, üzə baxar, düşmən ayağa. Amma burada yəni, elə bir libasdır, yəni ki, Yeganə xanım ümumiyyətlə geyiminə fikir verən bir insandır. Yəni, səliqə sahmanı öz yerində. At Muraddır. At gözəl heyvandır. Artıq bilirsiniz ki, neçə əsrlərdən bəri atlar öz zəhməti ilə, öz gözəlliyi ilə, öz... Çotanı da var, Sabitliyi ilə. Yəni ki, ümumiyyətlə, Yeganə xanım kənd həyatında yəni qiymətləndirir və özünün də... Bəs onda üzr istəyirəm. Kənd həyatını qiymətləndirirsə, niyə getdi Türkiyəyə? Mən sizi qoy açıqlama eləyim də. Türkiyə getməyin məqsəd oydu ki, orada yəni həyat evində məşğunlaşıb və orada tez-tez yəni portağal ağacları olub onların həyətlərində, onu sulayıb eləymiş. Yəni bu ilə əlaqədarləndiriblər. Yəni həm atı çox istəyir, həm də kənd həyatını, yəni ki, necə kənd həyatını, ümumiyyətlə, yaxşı kənd həyatı var ki, yoxsa kənd həyatı olmasa, kənd təsərrüfatı olmasa biz nə yiyərik, nə içərik, var olsunlar deyirik. Və Krosno ondan xəbərdar verir ki, Yeganə xanım tez-tez səfərlərdə olur və Krosno-dan istifadə edir. Nəyə görə? Çünki Space kanalına necə baxsın biz? Space kanalına baxmalıdır, Azərbaycan kanalına baxmalıdır və yaxud Azərbaycanda olanda da Türk kanalına baxmalıdır. Qarpuz gözəl meyvədir, bəli, bilirəm Yeganə, uşaqlıqdan qarpuz yiyəndir. Böyrəkləri də bu yaxınlarda, bilirsiniz ki, German Hospital-da olub, bütün analizləri yaxşı çıxıb, maşallah olsun. Böyrəkləri də saf işləyir, maşallah olsun. Yəni, sezondan çıxmışıq deyə. Hə, amma qarpuz çox yeməyinə baxmayaraq bir böyrəyi yoxdur. Yəni, o da ki, problem yoxdur, lazım olsa. Tünzəli xanımda 4 tələ böyrəkdir, birini verə bilər sizə. Hərdən xatırla məni, hərdən uşaq sözünə baxmayan da Yeganə xanım bax bu halda olur. Baxa bilərsiniz, yəni qışqırır, gözünün ağı qarası bir gözəl oğlu var, özü türk dilini danışır. Allah saxlamış, hərdəmə də salam vermir, bu yaxında da mənə salamı minnətlə verdi. Yəqin atasına oxşur, onu sizə oxşamayın. Siz çünki soyularız. Və Yeganə xanımın bir hobbisi də var ki, yəni deymə mənə, deyməyim sənə. Dəyərsən mənə, düşərsən bugünə. İndən göstərirəm sənə ki, yəni o tok cərəyanı hələ belə göstərməmişsiniz. Tok cərəyanı o deməkdir ki, dəyərsən mənə, düşərsən bugünə. Yəni skret olarsan. Bəli. Bunu Ujə həyat yoldaşına bu yaxınlarda kişilər günündə 14 fevralda hədiyə eləmişdi, bəli. Türkiyədən istehsallıdır, çox gözəl bir 140-andır. Wi-Fi-siz bir günü olmasın, Yeganə xanımın evində, burada da, İstanbulda da. Sumqayıtda da hər yerdə Wi-Fi var. Sumqayıtda yaşayır? Sumqayıtda da var idi, varlarıydı. Hə, ya çox güzel. Mama gəl orada yaşayır. Rüş şəhərdə dələn. Wi-Fi yəni hər yerdə var, tutur. Çox sağ ol. Oradan da gülüş qatarına keçid elədi. Alqışlar gəlsin Rüfət üçün. Təşəkkür edirəm Rüfətə. Belə, ikinci stansiyamız da burada başa çatdı. Gedirik üçüncü stansiya, üçüncü stansiyanda. Bir hadisə var. Üçüncü stansiya qonaq oxudu. Neçə illər səhnədəsiniz, yəqin ki, bir-birinizin ən məşhur mahnılarını əzbər bilirsiniz. Əgər biz, məsələn, mən müğənni deyiləmsə, sizin mahnılarınızı əzbər bilirəmsə, siz kifayət qədər toylarda, şənliklərdə görüşdüyünüzə görə bir-birinizin mahnınızı əzbər bilirsiniz. Buyurəsiniz. Bu dəfə siz Rüfət Axın'ın mahnısını oxumayacaqsınız. Öz mahnınızı oxuyacaqsınız, amma biz sizə təqdim etdiyimiz şəkildə, zəhmət olmasa, sizə əziyyət bizə xəzərət, yenə gəlin bizim meydanımız buradır. Bəli, düz reisçi gümüş qatarı olduğumuza görə mütləq reisin üstə durmalıyıq. Sizin ən məşhur mahnınız, biraz əvvəl danışdıq da bu barədə, 98-ci ildə oxuyduq. Taleyim. Ağ bəxtimi qara yazdı taleyim. Necə var el olacaq, onun nə sözünə, nə musiqisinə dəymirik. Sadəcə olaraq, sizə təqdim etdiyimiz formada bizə təqdim eləyəcəksiniz. Zəhmət olmasa, musiqi, mahnının sözləri monitorumuza gəlsin. Bax belə, bir bulağam yaz çağında susuzam. Amma elə bil ki, bir qonaqlıqda oxuyacaqsınız mahnı. O qonaqlıqda bizim rayonlarımızın adamlarımız var.
bütün rayonlarımıza buradan alqış geçsin. Oxuduqca onların işlətdiyi o gözəl sözlər var ki, qulağımıza yatır, ürəyimiz açır. O sözlərdən bir-bir istifadə edəcəksiniz. Hazırsınız? Belə baxıram ki, mahnı yazıqlar. Bundan sonra heç kim qulaq asmayacaq. Mən belə oxuyamazacağım. O indi bir o qıraqda olanlar özünüz üçündür. O amma əsas da cəmaat üçündür. Mən kömək eləyəcəm buradan, yavaş-yavaş. Bir bulağam yaz çağında susuzam. Vay nələli! Söylə bəxtim nə vermişsən mənə sən. Ay sən incə Zoyi. Sevən gözüm görmür daha nursuzam. Söylə bəxtim nə vermişsən mənə sən nağaracağa. Ağ bəxtimi taleyim xəncər çıxara vara. Nə istədi sindi yazdı taleyim. Dərdin alimayə. Söylədi ki bunlar razıdı taleyim. Söylə bəxtim, nə vermişsən, mənə sən. Hədənə. Hədənə. Hədənə, bir alqış gəlsin, hədənə. Öz populyar mahnısını bizim təqdim etdiyimiz şəkildə oxuduk. Amma ağlıma girdi. Hədi. Gələb indən belə rayonlara gedəndə hansı bölgəyə getdim, belə oxuyam. Bə, görsə, fikirlərimizi oğruyurlar. Çıxırlar efirlərə, orası burası düzəldirlər. Sonra deyəcəm, nağayra coğa, nə bilim. Sonra da deyirlər ki, bizi xəncər çıxarı var. Fikirdə otur, ay bacı, hamı belədir, mənim bəxtim belədir. Gəlirlər, məndən öyrədirlər. Orası burası düzəldirlər, sonra deyirlər bizim ağlımızdır. Gəl qadan qalma, Arifət, gəl, gəl, gəl. Ya Allah. Gəl. Yaxşı alındam mı? Gəl. Gəl. Bir alqış gəlsin, qəşəng alın. Çox sağ olun. Son zamanlar ən məşhur mahnı hansıdır? Nə bilim, valla, hansına gəlir, bilməm qədər. Lirikdir, qəşəkdir, oynaqdır. Özə bütün millətlər o mahnını qulaq asa bilərlər. I love you. Yo, I love you. Bəli. I love you sözünü hamı bilir axı. Hamı bilir. İngilis də bilir, şatlat da bilir. Hamı gəzir yarısını, qocaya gəzir qarısını gəzir. Hamı bilir. I love you gələcək. I love you eləyə eləyə sərin mahnını çıxardırıq monitora. Amma gözəl balanı elə bil ki götürübsən, çıxıbsan gəzməyə. Bizim, deyəcəm, bizim gözəl zooparkımıza gəzdirirsən uşağı. İş adamı, sənət adamlar belədir ki, adil də evdə bir dəfə olurlar. O da deyir, ay papa, bəsdə çıxatsa məni gəzməyə də. Bu da götürüb onu əlindən tutub o gözəl zooparka, gözəl heyvanlara baxa-baxa öz məşhur mahnısını uşağı üçün oxuyur. Elə bil ki, aləv yus, yatak lüvlü tibiyə, miyav! Pişiyin yanından keçdim. Yo, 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 horuzun necə səsini çıxardın, mə? Hazırıq, elə bil ki, zorpaqda gəzdirik də. Gözümüzü yumuruq, sənin o gözəl bağlını, gözəl sədanı eşidə-eşidə zorpaqda gəzdirik. Getdik. I love you, ya tak люблю тебя, мяу. I love you, ya tak молю тебя, куклигу. I love you, не покидай меня, шуау. I love you, чаламанин, Утром пришло, мы не в Анталии. Фил не зелир. Аллах кумелерим, мизам, эй, ладу, бу, элэгэ галсын. Бидан элие. Утром пришло, мы не в Анталии. Раски рассвет, это Италия. Буна бельмирам, меймуну. Бу. Раски рассвет, это Италия. Я и ты, иланэни, псссс. Я и ты, я псссс. Gitti. More agni klip çilintano at. Mən ispişim. Bülbülü uca sən elə. Mən bülbülünə deyilim. Bülbülü sən səhət çıxada bilərsin. Çünki bülbül kim okuyursan. Nə va? Necə mikrofona? Çü-çü-çü-çü-çü-çü-çü-çü. Haş, olar. Mən ispişim. Çü-çü-çü-çü-çü-çü-çü. Все пьяно, пьяно, карга, кар, гар, гар. Я и ты, ты и я. Зәхмәт олмаса кеш еріне. Чок сау.
gedirik 4-cü stansiyaya. Hörmətli əziz qonaqlar, bu günləri bura sizin əsr mənasında qatar gələcək. Siz o qatara binəcəksiniz. O qatar gerçəyin anasından doyana gerçəyə laf gerçəyi. Bu gələcək. Siz orada mənimlə bir oyun oynayacaq 4-cü stansiyada. O oyunda kim qalib olsa, 10 sualda kim daha gülməli cavab versə, tamaşaçılar təyin eləyəcək. Bən biz də sizə bizim verilişimizin baş sponsoru German Hospital'ın bizə təqdim etdiyi 50 manatlıq müayinə kartını sizə hədiyyə eləyəcək. Olmasın azad, gedərsiniz. İnşallah sizi qəşəng qarşılayarlar, sizi müayinə eləyərlər. Onda da görərlər ki, siz sağlamsınız, heç bir xəstəliyiniz yoxdur. Hazırsınız? Gedirik 4-cü stansiya. Yolumuz uğurlu olsun. 4-cü stansiya qonaq güldü. Gülüş qatarında hər birinizi xoş gördük. Bu pərdələrimi yaxşı açıb məni yaxşı görəsiniz. Bax belə, bax belə. Amma şu kupedə qonağım var. Ay bacı! Bacı! Nədir ay bacı? Nöş qışqırırsan? Ya qışqırmıram, axşamın xeyir, səsim indi düşdü. Hə, belə axşamın da xeyir. Bir gün oxuyurlar, heç bundan səsi bizim başımıza düşmür. Onda artıq. Nə var, nə yox. Sağlığın. Deməli belə, hə. Ay qonşu. Mən cəmi cümlətanı belə də 9-10 sal sizə təqdim eləyəcəm. Bu salı bəzilərinin davamını deməlisiniz, deyəcəm hansılar. Bəzilərini də qısa və gülməli cavablandırın, xahiş edirəm. Hazırsın, gidik. De gəlsin. Yeganə xanım hazırdır. İcazənizlə Yeganə xanıma suallarımı təqdim eləyim. Buyurun. Çox gəzən nə inir? Çox gəzən çox bilir. Qadınam, çox gəzən axşam ayaqlarını isti suya qoyur ki, ayaqlarını işçi getsin. Onu sən deyin, deyirsən. Hə, deməli, mən də onu deyirəm. Mən də deyirəm ki, amma mən də deyirəm ki, çox gəzən çox bilir. Ay bacım, mən istədiyimi də ginəndə, xahiş edirəm də. A, sən nətər qonşusan, İkinci salım belədir. De gəlsin. Oğuz elində dağın başında 5 tonqal qaladınsa, bu nə deməkdir? Deməli, toy var orada. Yo, pazardır. Pazardır, başqa gedir. Pazar nə zənginə gəlsin, söndürsün oranı. Yo, toy olanda tonqal yandırırlar, ocaq qururlar, sevinirlər. Sən nə işin var bizdə? Mən dedim də, gülməli cavab verin, gülməli. Hə, gülməli olsun suallar, hə, yaxşı. Hə, cavabı. Məşhur fransız şairi öləndə nə deyib? Deyib, məni bastırın uca dağ başında. Mən də deyirəm, deyib ki, harada gəldi mənə bastırın, harada yer ucuz oldu, oldu bastırın. Məncə belə deyibdir. Deyib ki, jölü, lüğrü, şölüntönü bir ağ ö deyib. Hə, deyib ki, yəni harada ucuz torpaq var, ay arvat, mən apar orada bastırın. Elə deyib. Hərcimiz az çıxsın. Deyib, elə deyib ki, elə eləyin ki, şuna biz nesdən uzaq yerdə olun. Uşaq doğulanda, uşaq doğulan kimi neynəmək lazım da yeganə? Sənin bir dənə balan var, Allah saxlasın. Sizinkilərlə bahəm cümlə. İlk valla o ilk anda onu həkimlər bilir də neynir, neydir? Göbəyin kəsirlər də yəqin uşağın. Ay bazı, doğulan kimi uşağın çəkib şəkilini Facebooka qoysan. Hə, yox, bizdə elə şey yoxdur. Elə eləmək lazımdır, belə deyirlər. Facebookda status yazmaq lazımdır. Balam dünyaya gəldi. Hə, yox, biz elə şeylər eləmədik. Divan tutan adamlara nə deyirlər? Deyənlərə? Divan tutan adamlara. Qəddar adamlar. Ay bacı, divan tutanları, yəni mebel daşıyanları deyirlər. Ha, yazıq. Onlar çox əziyyət çəkirlər, zəhmət çəkirlər. Fəhlə deyək də belə. Zorla gözəllik olmaz. Bəs necə? Məcburi. Zorla, sən bunu, davamını denə. Zorla gözəllik olmaz. Gözəllik onda 9-u dondu. Bax, Rüfət mənə kömək elədi. Gedib estetik əməliyyat elətdirmək lazımdır. Yox, mənə ehtiyacım yoxdur. Səni demirəm, ay baş, bu niyə özünə götürür hər sözü? Mən ümumi qalar... Ay qonşu, sən elə qurtdu-qurtdu suallar verirsən ki, bu gecə-gecə. Heç məndə qurt var. Qonşu da olmadın, başa bəla oldun. Mənim üzündən, gözündən, cəhu cəlalından görünür ki, məndə qurt yoxdur. Hə, de gəlsin. Qurt kimdə var, görünür. Alimlərin bu günə qədər tapa bilmədiyi
Qurtların hələ də qıra bilmirlər ki, insanlar bu qədər arıqdır. Ay bacı, Əhməd hələ də adını axtarırlar. Doğrudan? Alimlər hələ tapa bilmirlər ki, az Əhmədin Əhməd... bütün nəsri kökü qırıldı, öldü. Əhmədi axtarırlar. Bütün alimlər axtarır ki, indiyə qədər axtarırlar ki, görün Əhməd haradadır. Taparlar inşallah. Işığı yandıran adama nə deyirlər? Həmişə işıqlıqda. Evin işıqlı olsun, ay qonşu. Söndür işığı, pul yazır. Hə? Budaqda oturub budağı kəsən adam kimdir? Ağacı gələn də bütün gün tık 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 tık. Ay bacı, rəhmətlikdir. Budaqda oturubdur budağı kəsir. Öz oturduğu budağı kəsir. Şur oradan gümrüm olur. Buy. Hansı ağılsız da çıxıb özü oturduğu budağı kəsir? Banka qoyulan xəstə. Qripliyib də yazıq üşüdüb. Soyuqda əməsi var. Ha? Soyuqda əməsi var da yazıq. Bəli. Banka qoyan. Banka qoyulan yalnız və yalnız xəstədir. Allah canımızı sağ eləsin ki, xəstələnməyək. Gülüş qatarında hər zaman bax bizlə olan bax bu gözəl dostlarımıza da heç vaxt xəstələnməyi arzulamıram. Amin. Amma yenə də qalib olanı German. German klinikasında baş sponsorumuz 50 manatlıq müayinə gözləyir. Canım gözüm, yeganə ilə burada bu qədər. Gedək görək Rüfət nə deyəcək. Axşamınız xeyir. Qonşu kupedə bir məşhur var. Adına Ürfət deyirlər. Ürfət müəllim. A, Ürfət müəllim. Bəli. Üzünüzü görək. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Necəsiniz? Yaxşıyam, siz necəsiniz? Çox sağ olun. Nə ayla qatardı ya? Bu qatarda həmişə yolumuz açıq olsun. Siz də Gəncəyə gəlirsiniz? Bəli. Gəncəyə? Bəli. Onda mənə durquzarsınız. Yaxşı. Yox, yatmaq lazımdır. Hə. Hörmətli Ürfət müəllim. Sağlarım var. Sağlarım. Yorğunam, bir balaca ona görə. Yaxşı. Hə, sağlarım var. Sağlarıma cavab verirsiniz. Buyurun. Gedin, kəllənizi atın, yatın. Kəlləni atmadan yatmaq olar. Əlbəttə ki. Əgər necə? Yastığın yumuşaqdırsa. Bax, desə kəlləbə atıb yatıram. Necə yatmaq olur onda? Başını çıxarsan, boynuna turulursan onun üstəki ya. Elə bir şeydir. Özün sual vermişsən, cavabını da özün verə. Gördün, cavab verəmirsən, danlı mən gətirdim. Yaxşı. Sakit okeanın adı harda qoyulub? Sakit okeanın sakit bir küçəydi. Bəli. Oradan keçirdilər, pıçı eləyirdilər. Bəli. Birdən... Sakit okeanın adı sakitçilikdə qoyulub, düzdür. Düzdür. Hafta bunu, hafta ha. Yalançının evi yandı. Şahid də olmadı. Hay? Şahid də olmadı. Pajarını çağırdılar. Çağırdılar. Keçinin əcəli gələndə nə edir keçinin? Keçinin əcəli qanlı quyruğunu qaşıyır. Nətər qaşıyır o qadın qamı quyruğunu? Yaxşı boynuzunu qaşıyır. Keçinin əcəli gələndə ayağından yaxşı xaş olur. Doğrudan. Başını kəsirlər, yiyirlər. At nədir? Nə nədir? At. At Muraddır. Xeyr, at heyvandır. Qaş düzəltmək istəyirdi, davam eləyin. Qaş düzəltmək istəyirdi, vurdu gözünü çıxartdı. Xeyr, getdi salona, orada işləməyə. Qaş düzəltmək istəyir axı. Bəli. Evdə qan itirən kimi günahlandırır? Evdə nə itirən? Qan itirən. Evdə qan itirən kimi günahlandırır? Hə. Qan alanı yağcı qənəti. Ay, maşallah, yağcı qənəti, bəli. Alqışlar gəlsin. Xəstələnən adama nə deyirlər? Xəstələnən adama deyirlər ki, naxoş deyib. Soyuq bir də çölə çıxma. Soyuq bir də çölə çıxma, belə deyirlər. Bir də çölə çıxma. Keçəl dərman bilsə? Keçəl dərman bilsə... Dərmanı başqasına verər. Keçəl dərman bilsə, əczəxana açar, əczəxana. Sən ola, Rüfət, bəyəkdən dedim başımı atıb, get başını çıxar, turla kravatın üstünə, qoy yatsın. Pəncərələr bağla, pəncərələr bağla. Get. Sağ olun. Mən də gedim, görüm başıma nə gəlir. Qonağımız qalib oldu. German hospitalından 50 manatlıq müayinə kartı onun olacaq. Bizim verilişimizin baş sponsorudur. Bunu da biz tamaşaçılarımızın alqışlarına biləcəyik. Rüfət, gülüş qatarında necə idi? Bəs Yeganə xanım necə idi? Görürsən, ilk dəfədir. İndiyə qədər hamısı kişilərə...
kişiləri yazıqları belə, belə deyim, az alqışlayırdılar, qadınlar tərəfə durdu. Burada qadın həmrəliyi hökm sürürdü, bugün kişi həmrəliyi hökm sürdü. Nə deyirəm, mən istəyirəm bu 50 manatlıq müayinə kartını bizim hörmətli qonağım hər ikisinə hədiyəm olacaq, amma bu əsas hədiyyə bizim dostumuz Rüfədə çatacaq. Get German Hospital'a 50 manatlıq müayinə olun, inşallah heç bir xəstəliyin çıxmaz. Şəmrəli ilə bərabər bunu hədiyyə edirik Yeganə xanıma. Çox sağ olun. Təşəkkür edirəm. Mən nə deyə bilərəm ki? Nə deyə bilərəm? Seçim onların özüdür, özünündür. Və bizim sponsorumuz, növbəti sponsorumuz ED Fitness Spa Mərkəzindən 2 kartım var. Bəli, 1 aylıq kartdır bu. 12 girişi var. Burada kişi, qadın günləri başqa-başqa vaxtı. Hörmətli Yeganə xanım, sauna, aerobika, fitness, hoz sizi gözləyir. Ən azı ayda 12 dəfə vaxt edir. Orada bir dənə kisəçi var, bir dənə xanım var. Gedin yanına, istirahat edin sözü nəsə mənasında. Eyni sözlər sənə də aiddir. Çox sağ olun, Edey Fitness Spa Mərkəzində təşəkkür edirəm ki, qonaqlarımızı razı salırlar. Gedin, siz orada gözləyirlər. Və elə Edey Fitness Spa Mərkəzinin nəzdində İnci Salonu, İnci Art Studiyası fəaliyyət göstərdirir. Hansı ki, mən də ora gedirəm. Oradan sizə 50% indirim kartı göndəriblər. Gözəl Zəhra xanım var, kosmetolog, çox gözəl həkimdir. İlhamə xanım var, pedikür, manikür ustası. İraidə xanım, mənim gözəl bəzəyən xanım. Gülnarə xanım var, o da izqaş ustasıdır. Gedin. Təşəkkür edin. Gəşək bəzənin göysək görünür. Kişilər üçün də manikür, pedikür var orada. Bəli, istəsəz bəzən üzü istəyirəm. Ətin içində girir, dırnağı çıxar da bilir. Yox, təmizi ümumiyyətlə gözəl bir şeydir. Ona kişiyə qadın adiyyəti yoxdur. Otaqları başqa-başqadır. Buyurun, istəsən özün get, ondan özünü istifadə edir. İstəməsən də həyat yollaşına ver. Çox sağ olun. Payınız artıq olsun. Çox sağ olun. Təşəkkür edirəm bu yerdə. Çox sağ olun. Həmişə belə paylı olmasınız. Təşəkkür edirəm. Sponsorlarımıza təşəkkür edirəm. Elə baş sponsorumuz German Hospital'a, sponsorumuz ED Fitness Spa Mərkəzinə və Roz yücü tozlarına ara şirkət bizə təqdim edir. Onu da qonaqlarımıza yox, məhz tamaşaçılarımıza gördüyünüz kimi hədiyyə etmişəm. Həllap gözəl. Nə deyirəm? Bu yerdə deyirəm hələlik. Gələn həftə görüşmək ümidi ilə, amma yeganənin gözəl səsini eşitmək istəyirəm. Belişimizdə ilk dəfə, bizim belişdə yox, ümumiyyətlə ilk dəfə yeganə xanım səsləndirəcək. Gidərsə, gitsin. Gidərsə, gitsin, amma siz getməyin, qayıdın. Gələn həftə qayıdın bura. Çünki bura görüş qatarıdır. Gəlsin yeganə xanım var. İçim yansa bilə unutamam, unuturum. Başqa faydas derim artıq qalbimə kilit vururum. Nə yapayım, qoyum böylə unutamam, unuturum. Gidənin düşmən peşinə, geçmişə kilit vururum. Nə yapayım, huyum böylə, unutamam, unuturum.
bir kalemde sanmayın ki üzülürüm. Bende ismi kalmaz bile, unutamam, unuturum. Başka paydas derim artık, kalbine kilit vururum. Ne yapayım, huyum böyle, unutamam. Bakarsın şansın döner.